Şamil bəy, bu Rusiyada çoxsaylı Azərbaycan diaspor təşkilatları fəaliyyət göstərir və onların mövcudluğu şəraitində Moskva Azərbaycanlılar icmasının yaradılmasının məqsədi və səbəblər haqqında əvvəlcə bir məlumat verərdiniz. Bildiyiniz kimi bu yaxınlarda artıq 4-cü aydır ki, Moskva Azərbaycanlıların icmasını biz qeydiyyatdan keçirmişik. Əsas səbəblərindən biri də bu idi ki, Moskva kimi böyük bir şəhərdir, meqapolisdə, yəni Rusiya Federasiyasının paytaxtında diaspora təşkilatı olaraq fəaliyyət göstərən heç bir təşkilat yox idi. Bizdən başqa bir təşkilat var, Federal Nasional Muxtariyyət. Onun da sədri Azərbaycanlılar arasında məlum xəbərlərə görə, məlum hadisələrə görə heç bir hörmət sahibi olmadığına görə, heç bir qurğularda, dairələrdə onun sözü keçmədiyinə görə demək olar ki, Moskvada dayanmışdı bütün bizim diaspora fəaliyyətimiz. Ona görə də biz belə bir qərara gəldik ki, artıq QHT, yəni sadə bir təşkilat formatından böyük bir regional icmaya çevrilək və bu qərarı da dəstəklədilər bizim dostlarımız, bizim həmfikirlərimiz və biz belə qərara gəldik ki, təşkilat qeydiyyatdan keçirdik və Ədliyyə Nazirliyindən qeydiyyatdan keçirdikdən sonra biz bunu mətbuata yaydıq və bildiyiniz kimi bugünkü də biz Azərbaycanlıların Moskva icması kimi fəaliyyət göstəririk. Şamil bəy, bu yenə deyirəm, bu Rusiyada çoxsaylı Azərbaycan diaspora təşkilatları var. Bu Moskva hökuməti, Moskva rəhbərliyi belə deyək, ümumiyyətlə də müvafiq orqanlar. Bu yeni diaspora təşkilatının yaradılmasına reaksiyalar necə oldu? Biz Yəni yerli yaradılan hakimiyyətə. bildim. Biz yaradılan gün demək olar ki, bütün orqanlara məktublar göndərdik. Həm Moskva meriyasını deyək, Moskva hakimiyyətini. Orada millətlər arası departament var. O həmin departamentdə, həmin departament əsas da bu diaspor təşkilatları ilə əlaqədar işlər görür. Prezident administrasiyasına, sonra orada federal nazirlik var, hansı ki millətlər arası münasibətlərlə əlaqəlidir. Hamısına biz öz məktubumuzu göndərdik ki, biz belə bir təşkilat olaraq qeydiyyatdan keçmişik. Və demək olar ki, bütün göndərdiyimiz bu məktubların cavabı çox müsbət şəkildə gəldi ki, biz sizi təbrik edirik və sizinlə əməkdaşlıq etməyə biz hazırıq. Şahin bəy, çox maraqlıdır. Rusiyanın bütün böyük şəhərlərində, bütün regionlarında Azərbaycan diaspor təşkilatları fəaliyyət göstərir. Ancaq çox təəssüf ki, biz onların əməkdaşlıq şəraitində, yəni bu xalqın faydası, dövlətin faydası üçün hər hansı fəaliyyətini yox, ancaq onlar arasında bu qarşı durma, konfrontasiya haqqında məlumatlar eşidirik. Bunun səbəbi nədir? Bu bir araya gəlmək nəyə görə mümkün olur? Demək olar ki, Rusiyanın bir çox bölgələrində, hardasa 70-dən çox bölgəsində, yəni şəhərlərində bizim Azərbaycanlı diaspor təşkilatları fəaliyyət göstərir və elə region var ki, həmin regionda 2, hətta 3 təşkilat var ki, hansı ki onlar iddia edirlər ki, onlar diaspor təşkilatlarıdır və onlarla iş görmək lazımdır. Amma həqiqətin üzünə baxanda görünür ki, həmin regionda həqiqətən bir şəxs, yəni diasporada olan, diaspor lider olan bir şəxs liderdir. O həm yerli orqanlarla, həm gördüyü işlərlə seçilir, onlarla yerli orqanların əməkdaşlığı ilə seçilir və sadəcə bu ətrafındakı olan digər təşkilatlar hansısa bir maneçilik törətmək şəraiti ilə yaradılıbdır. Kiminsə məsləhəti ilə mi, ya hansısa o yaradan insanın şəxsi ambisiyalarının olması mı? Yəni bu hər yerdə belə deyil. Həqiqətən, məsələn, elə regionlarımız da var ki, orada demək olar ki, diaspora təşkilatının sədri 20 ildir oturubdur, heç bir iş görməyibdir və yeni kadrlar gəlir, yeni insanlar gəlir. Onlar görürlər ki, yəni həmin diaspora sədrinin passivliyi, orada yaşayan Azərbaycanlıların böyük təsiri var və istəyirlər ki, onun əvəzinə başqa bir təşkilat açılsın, o təşkilat fəaliyyət göstərsin. Yəni bu daha da effektiv bir orada iş görülsün. Ona görə də belə bir problemlər də yaranır. Amma bir çox bölgələrdə bilirsiniz, mümkündə bizim Rusiyada elə bir şəhərlər var ki, orada Azərbaycanlıların adını daşıyan məktəblər, məsələn, küçələr, heykəllər, məsələn, Ulu Öndərin heykəli ilə Ulyanov şəhərində
qoyulub da orada adın öndərin adını daşıyan məktəb var. Məsələn, götürək Astarxanı, götürək Astarxanı, böyüklər görülübdür və s. şəhərlər var ki, Moskvanın özü olsun, Sankt-Peterburq, Yekaterinburq işlər gedir, bu fərdi şəkildə işlər gedir. Amma elə regionlar da var ki, məsələn, həmin regionlara biz gedirik, görürük ki, orada heç bir ictimai fəaliyyət yoxdur. Yəni insanlar var, bir iki nəfər var, nəsə eləmək istəyirlər, amma ümumiyyətlə götürəndə yəni güclü bir fəaliyyət yoxdur, görünmür. Şamil bəy, bu yəni ümumi Azərbaycan diaspora təşkilatları arasında konsolidasiyanın olmadığı bir şəraitdə, yəni ermənilərin ən fəal olduğu ölkələrdən biridir Rusiya. Yəni ermənilərin bu Azərbaycan əleyhinə fəaliyyətinə qarşı necə fəaliyyət göstərilir? Fəaliyyət necə qurulur? Effekti necə olur? Sözünüzü yəni belə bir termin var ki, bizdə diaspora rəhbərlər arasında belə bir ifadə var ki, ermənilərin güclü olmağı onların ağıllı və pullu olmaqlarından deyil. Ermənilərin güclü olması bizim gücsüz özümüzü göstərməkdəndir. Məsələn, biz götürsək, Rusiyanın Forbes jurnalında 10 milyarderlərindən 5-i Azərbaycanlıdır. Məsələn, götürəndə və bizim nazirlərimiz var Rusiyada. Nazir mənim. Təəssüf ki, bunlar ancaq statistikdir. Yox, statistik buna faktik olan bir şeydir. Məsələn, vaxt olubdur ki, məsələn, 2000-ci ilin əvvəllərində, 98-də, 99-da. Üzr istəyirəm, sözünüzü kəsirəm, məsələn. Ara Abramyanın ermənilər üçün gördüyünü bitmə hansı milyarder görüb Azərbaycan xalqı üçün? Mən sizə belə deyərdim. 90-cı illərdə, 90-cı ilin axırları və 2000-ci ilin əvvəllərində bizim azərbaycanlıların gördüyü işi Ara Abramyan bugün görür. Mən bunu deyərdim sizə. Həm bugün, həm də gələcək üçün lazım. Sadəcə olaraq belə bir problem var ki, məsələn, 2001-ci ildə, mən 2002-ci ildə mən diasport fəaliyyətinə başlayanda, bu hərəkətə qoşulanda, məsələn, Vahid Ələkbarov təmənnasız Moskvanın mərkəzində böyük bir bina vermişdi diasport təşkilatına. Məsələn, adlarını çəkmək istəmirəm, yəni siz bilirsiniz kimdir iş adamları bizim Rusiyada. Hərəsi diasporanın hansısa bir qolundan tutub irəli aparırdılar. İstəyirdilər ki, həqiqətən də bizim orada Azərbaycanlıların güclü təşkilatı olsun, hansı ki biz öz sözümüzü deyə bilək. Və sadəcə olaraq bir müddətdən sonra qurulan bu planlar, hansı ki nəzərdə tutulmuşdu ki, hansı işlər görüləcəkdir, bunların hamısı özlərini doğrulda bilmədi. Bu deyilən sözlər, qurulan planlar doğrultmadı. O da mən bunun günahını görürəm kadr çatışmamazlıqlarında. Ona görə ki, diaspora işi kənardan ola bilsin ki, görünür hansı ki bir sadə bir iş kimi. Amma diaspora işi, diasporada çalışan, diasporada fəaliyyət göstərən insanlar, mən onlara həmişə deyirəm ki, bunlar qeyri-diplomatlardırlar. Nəyə görə? Çünki yəni biz gördüyümüz işlər elə diplomatın gördüyü işlər kimi bir işlərdir. Sadəcə biz bunu könüllü eləyirik. Biz bunu heç bir quruma bağlı olmadan eləyirik. Yəni bax dediyiniz kimi kadr məsələsi, kadr problemi həll olunurmu? Yəni gələcək fəaliyyətə belə ümidlə baxılır? Olunur. Bizim bugünkü gündə Moskva şəhərini mən götürsəm, Moskva şəhərində çoxsaylı bizim azərbaycanlılarımız var ki, həqiqətən də dəyərli kadrlardırlar, kənclərdirlər. Onlara yol açmaq lazımdır, onlara şans vermək lazımdır ki, öz potensiallarını onlar doğrultsunlar. Şans verilir mi? Şans verilir mi? Bugünkü gündə yəni elə bir güclü fəaliyyətin olmadığı bir halda elə bir şansın olması da bugünkü gündə yoxdur. Amma mən ümid edirəm ki, gələcəkdə hansısa bir yeni bir federal təşkilat qurular ki, hansı ki mümkün də cəhdlər atılır ki, Ümumrusiya Azərbaycan Konqresinin əvəzinə qurulsun. Həmin dairədə, həmin təşkilatda mütləq gənclər də yer alar və onlar öz potensiallarını orada göstərərlər. Yəni öz millətlərin naminə, öz yaşadıkları dövlətin və bağlı olduğu dövlətlərin naminə bu fəaliyyətlərini göstərərlər. Sanlı bəy, demək bu diaspora təşkilatlarının fəaliyyətinin effektivliyi həm də Rusiya-Azərbaycan münasibətlərindən asılıdır. Ancaq gördüyünüz kimi müntəzəm zaman-zaman Rusiyanın özündən rəsmi statuslu şəxslərdən Azərbaycan əleyhinə bəyanatlar verilir. Bax, belə bir fonda bu münasibətlərin pozulmasına yönəlik cəhdlərə qarşı nə edə bilirsiniz? Başa düşdüm sizi. Mən belə fikirdəyim ki, biz nota göndəririk, hansısa öz narazılığımızı bildiririk ki, məsələn, bu yaxınlarda Ermənistanda keçirilən Lazarov forumunda orada rus adını da çəkmək istəmirəm. Politoloqlarından biri, özünü politoloq deyən, Azərbaycana qarşı belə bir iddia işlətdi ki, lazım olsa biz onları İskəndər raketlərindən də vurarıq və s. s.
Bizim yəni düşüncəmizdə o ola bilsin ki, səhv düşüncə ola bilsin, ola bilsin düzgün deyil. Amma bizim düşüncəmizdə bu belə bir şeydir ki, Azərbaycan Dağlıq Qarabağ problemində hansı ki bu kənarda olan ekspertlər ki var. Mən o böyük şəxsiyyətlərdən söhbət getmir, dövlət işçilərlə, deputatlardan söhbət getmir. Bu ortada gəzən bəzi özlərini ekspert və politoloq deyən insanlar, bunlar sadəcə bizim və ermənilərin emosiyasında pul qazanırlar. Ancaq rəsmi status şəxslər də zaman-zaman bəyanatlar verir. Yox, məsələn, rəsmi status şəxslərdən belə götürək, Rusiya Dövlət Dumasının 4 güclü siyasi partiyasından biri olan və bu il seçkilərdə ikinci yeri tutan LDPR partiyasının sədrini götürək, Vladimir Jirinovski. Vladimir Jirinovski erməni soyqırımı, dırnaqarası soyqırımı Moskvada mitinqlərinə gedirdi, çıxış edirdi, türkləri pisləyirdi və s. s. Bəzi məlum hadisələrdən sonra, hansı ki, artıq maraqlı olmadı onların mitinqlərinə getmək, gəldi azərbaycanlıların tədbirinə, başladı azərbaycanlıları tərifləmək üçün. Öncə, bu, haradasa bir informasiya belə deyək də, sahəsində bu lazımı bir şeydir ki, məsələn, Rusiyanın hansı bir dövlət xadimi Azərbaycana müsbətmi ya mənfimi bir söz dedi, bu vacib bir məsələdir. Amma qıraqdan biz bir ekspert kimi, bir analitik kimi baxanda biz görürük ki, bunlar əhəmiyyətsiz bir insanlardırlar. Nəyə görə? Çünki bu günləri sən dəvət etdin, sən ona nəsə bir xoş münasibət göstərdin, sənə tərifləyəcək. Sabah etmədin, başqasını tərifləyəcək. Yəni, belə ideoloji, nətər deyim sizə, ideoloji bizə qarşı sərt olan insanlar da var. Məsələn, Zaturinin özünü götürək də. Bu insan konkret ideoloji bizə qarşı mübarizə aparan bir insandır. Məsələn, teleaparıcı Savelyevi götürək. Yəni, bizim millətə, bizim dövlətə qarşı çox böyük mənfi fikirlər bildirir öz apardığı tele verilişlərdə və radio çıxışlarında. Bunlara baxırsan ki, bunların marağı başqadır. Bunların marağı siyasi maraqdır. Maddi maraqdan çox siyasi maraqdır. Siyasi maraq da arasında maddiyyətlə doğrulur. Amma yenə deyirəm, biz əlimizdən gələni edirik və bu yaxınlarda bildiyiniz kimi Yandex Azərbaycana qarşı bir təxribat etmişdi. Harada ki, Yandex da azərbaycanlılar haqqında məlumat əldə eləmək istəyəndə məlumat çıxırdı ki, azərbaycanlılar ermənilərin, ləzgilərin, talışların, belə deyək, gürcülərin torpağını zəbt eləmiş və suni bir şəkildə qurulmuş Stalin tərəfindən bir dövlətdir. Yəni, bunu dünyada ən böyük axtarış şirkətlərindən biri belə bir cavab verirdi. Biz ora müraciət deyək də, video müraciət göndərdik ki, bəs bu düzgün deyil. 10-15 dəqiqdən sonra həmin məsələni düzəltdilər, sonra üzr istədilər. Məsələn, bu da mən belə fikirləşirəm ki, tək mənim yox, məndən qarşı da, qabaq da, mənlə bir yerdə fəaliyyət görsədən insanların da bir fəaliyyətinin gücüdür ki, yəni onlar bildirək ki, azərbaycanlılara qarşı belə təxribatlar olmaz, bunların hamısının qarşısı alınmalıdır. Şamil bəy, bu fəaliyyətinizdə Azərbaycandan verilə biləcək dəstəyə nə qədər ehtiyacınız var və bunu ala bilirsinizmi? Sözünüzü Azərbaycandan indiyənə qədər heç bir dəstək almamışıq, gözləmirik də. Çünki, nə rəsmi, nə qeyri-rəsmi, gözləntiyimiz də yoxdur ki, nəsə bizə maddi dəstək göstərsinlər ya nəsə başqa. Çünki biz Rusiyada fəaliyyət göstərən təşkilatıq, Rusiya təşkilatıyıq. Bu, Rusiyanın qanunlarına da çox zid olan bir məsələdir ki, yəni xarici dövlətdən hansısa bir dəstək və kömək alasınız. Sadəcə bir kömək gözləyirik, bir kömək umuruq Azərbaycandan. O, bizim işlərə sədaqətlə yanaşmaq, sevgi ilə yanaşmaq və Azərbaycanda bəzi qurumlarda hansı ki intriqalar qurulur Azərbaycan, Rusiyada fəaliyyət göstərən Azərbaycan diaspora rəhbərlərində. O insanları sadəcə, belə deyək də, mən çağırıram ona ki, hər öz işindən məşğul olsa da daha da yaxşı olardı. Tamam. Sağ olun.